Həqiqətən də Azərbaycan xarici siyasəti tam iflas etmiş kimi görünür. Gəlin bir anlıq biraz diqqət eləyək. Ətrafımızdakı ölkələrin və bütövlükdə dünyanın bu gün Azərbaycana münasibəti nədən ibarətdir? Rusiya ilə Azərbaycanın münasibətlərini danışmağa artıq başlamışıq. Ona görə mən də oradan başlayayım. Qısaca tezisindən keçim ki, Azərbaycan torpaqlarından erməni silahlı qüvvələrinin çıxarılmasının da qarşısını alan Rusiyadır. Laçın yolunda Azərbaycanın buraxılış nəzarət məntəqəsi yaratmasına imkan verməyən də Rusiyadır. Qarabağdakı həmin o qondarma qurumu bərpa edib, dirçəldi, vardanyanların, başqaların, arayıqların hesabına böyüdü, gücləndirən də Rusiyadır. Və Lavrovun dili ilə Qarabağa de facto adını qoymadan, amma geniş muxtariyyət tələb eləyən də Rusiyadır. Bu, Rusiyanın Azərbaycana münasibətidir. Və həmin oradakı o silahlı qüvvələri təchizatını şəxsən təmin eləyən də Rusiyadır. Özdə biz bir qayda olaraq danışırıq ki, Müdafiə Nazirliyi deyir ki, bir BTR-i salıblar qabağına erməni maşınlarının özləri müşahidə edirlər o hərbi yükləri. Təkcə müşahidə eləmirlər. O hərbi yüklərin hamısı Rusiyanındır. Haradan alır ki Ermənistan o hərbi yükləri? O təchizatı, o zirehli texnikanı, o silah sursatı, onun hamısı Rusiyanındır. Rusiya orada separatçı ordu yaradır. Rusiya orada separatçı xalq yaradır. Ora boşalmışdır. Rusiya onu yaradır. Bu Rusiyanın siyasəti. İranın siyasəti. Gözümüzün qabağındadır. Demək olar ki, hər gün Azərbaycanı təhdid edirlər. Hər gün. Başladılar Arazın hərbi texnika ilə keçilməsini məşq eləməkdən. Sonra da sərhədlərimizin üzərində hərbi təyyarə uçurmaqdan, Ermənistanla hərbi əməkdaşlığı dərinləşdirməkdən hər gün demək olar ki, təhdid alırıq və həmin o Zəngəzurla bağlı ən sərt mövqeyi də İran ortaya qoydu. Deməli, İranla da bağlı məsələ aydındır. Bəs bu günlərdə biz Avropa Birliyinin parlamentinin qətnaməsindən danışırdıq. Çox təəssüf ki, orada da Azərbaycanla böyük bir gəriliş biz gördük. Özdə hər kim üstəvidə. Həm demokratiya, azadlıqlarla bağlı Azərbaycan hakimiyyəti sıxılırdı, həm də elə Qarabağ məsələsində də Azərbaycan hakimiyyəti sıxışdırılırdı. Eləcə də Avropa Şurasında, eləcə də ATƏT-də, eləcə də BMT-də hər yerdə Azərbaycan təklənir. Bax, budur Azərbaycan xarici siyasətinin iflası. Azərbaycan xarici siyasəti bugün tam olaraq iflas edib. Mən indi xatırlayıram ki, bir ara Azərbaycanda hökumətin düşərgəsində transfer edən adamların arasında dəb idi. Bir trend vardı ki, daxili siyasətini demirəm, çünki orada biabırçılıqdır da. 21-ci əsrdə bir ölkənin daxili siyasəti qanunsuz həbslərin, işgəncələrin üzərində qurulubsa, azad mətbuatın məhvi üzərində qurulubsa, onu mümkün deyil hər hansı bir formada don geyindirmək, malalamaq, ən məşhur malaçının da imkanında deyil ki, bu daxili siyasətin malalasın. Amma deyirdilər ki, güya xarici siyasəti İlham Əliyevin yaxşıymış. Hanı o xarici siyasət? Vaxtı ilə deyirdi ki, balanslı siyasət aparıram, indi də balanslı şəkildə az qala hamilə düşmən olmuş. Bəs kimdir bizim dostumuz? Bizim heç kimdən asılı olmayaraq, hökumətlərdən asılı olmayaraq, bütün zamanlarda, hətta orada monarxiya olanda, bizdə respublika olanda belə bizim dostumuz olmuş Türkiyə ilə mi? Onun İlham Əliyevə nə dəxli var ki? Vurguladığım kimi, hətta bizdə respublika, onlarda monarxiya olanda belə onlar bizim dostumuz olub. Onun hökumətə dəxli yoxdur. İlham Əliyevdən əvvəl də, İlham Əliyevdən sonra da Türkiyə bizim dostumuz olacaq. Amma bütün yerdə qalan qurumlarla münasibətlər gərginləşib. Nəyə görə bu baş verib, əzizən vətənlər? Nəyə görə biz təklənmişik? Əlbəttə ki, İlham Əliyevin səhv siyasətinin nəticəsində biz təklənmişik. Gəlin bu addımları xatırlayaq. Necə oldu ki, biz bu təcrid vəziyyətinə düşdük? Birinci səhv addım. İkinci Qarabağ savaşının sonunda 9 noyabr razılaşması. Fikir verin. Biz ikinci Qarabağ savaşı günlərində belə aktiv savaş aparırdıq. Hərbi yolla problemi həll edirdik. O vaxt biz bu şəkildə təcrid olunmamışdı. Amma savaşdan dərhal sonra birinci böyük ciddi səhv 9 noyabr razılaşması oldu ki, deməli, həm Türkiyə, həm bütövlükdə Qərb dünyası qoyuldu kənarda. Təkcə Rusiya ilə bu Qarabağ məsələsini bitirmək və ya nizamlamaq məsələsi tək başına Rusiyanın monopoliyasına verildi. Bax, bu birinci səhv. Burada deməli, biz Azərbaycan hakimiyyəti həm Türkiyəni bir addım itələdi kənara, həm bütövlükdə Qərb dünyasını bir addım itələdi kənara. Bu, prinsipial böyük səhv. Ardınca nə oldu? Ardınca növbəti böyük səhv
bütün dünyanı təhdid edən, açıq-aşkar SSRİ 2 layihəsi yeni imperiya qurmaqdan danışan, dən vuran Rusiyanın rəhbəri ilə, prezidenti ilə Ukraynaya təcavüzdən 2 gün qabaq İlham Əliyevin gedib müttəfiqi haqqında bəyanat imzalaması. İşğalçı ilə bizi və bütün postsovet məkanını təhdid edən bir qüvvə ilə hansı müttəfiqlikdən söhbət gedə bilərdi? O müttəfiqlik yenə də bizi bütün bu sivil dünyadan nə qədər uzaqlaşdırdı. Ardınca növbəti səhv Zəngəzur avanturası. Necə oldu bəs o Zəngəzur uğrunda dava? Bəs biz davam eləməyəcəyik, Zəngəzura alası olmadıq. Bəs Göyçə, bəs İrəvan nə oldu? Yox, əgər ala bilmirdikcə, biz o zaman bunu deyirdik ki, indi onun zamanı deyil. İndi sərhədlərin toxunulmazlığını bütün dünya qəbul edib. O boyda Almanya, o boyda Yaponiya öz tarixi torpaqlarını ala bilmirsə, biz necə alacağıq tarixi torpaq deyib bu günləri konstitusiya ilə, beynəlxalq hüquqla, başqa ölkənin ərazisi kimi təsbit olunmuş əraziləri. Amma başa düşmədi İlham Əliyev və buradakı müəyyən o adamları havalandırmaqdan ötürü, insanların milli hislərini istismar eləməkdən ötürü, həmin o şuarları atdı ortalığa və bununla Azərbaycana qarşı baskıların növbəti dalğası gəldi. Baxın, hər sənəddə, hər müzakirədə o məsələni bizim üzümüzə vururlar. Məhz Azərbaycanın güya Ermənistandan torpaq iddia eləməsini. Bəs İlham Əliyev həm Brüsseldə, həm Praqada, həm Soçidə dedi ki, Ermənistan ərazi bütövlüyünü tanıyırıq. Tanıyırdınsa, bu populizm xatirinə deyilmiş sözlərlə nəyə görə bütün dünyanı bizə qarşı qaldırdın? Və ardınca növbəti, dördüncü böyüksə. Laçın yolunda bir halda ki, sən erməni silahlı qüvvələrinin silahlanmasına nəzarət eləyə bilmirsənsə, o yolu kəsə bilmirsənsə, ona havadarlıq eləyən Rusiyanın dırnaqarası sülhməramlısına söz deyə bilmirsənsə, öz torpağında gedib nəzarət buraxılış məntəqəsi yarada bilmirsənsə, o sadə vətəndaş, bizim vətəndaş olacaq da əvvəl-axır. O Aşot İrəvana gedib gələ bilsin yoxsa yox, o bizim üçün çox şey mi deməkdir? Biz niyə görə özümüzün vətəndaşımız kimi baxmağa hazır olduğumuz sadə bir erməninin yoluna nəzarət eləməliyik? Bizim borcumuz kimə nəzarət eləməkdir? Hərbi qüvvələrin təchizatına eləyə bilirsənmi? Yox. Onu durdura bilmirsən. Sərhəd məntəqəsində nəzarət buraxılış məntəqəsi yarada bilmirsən. Gəlib sadə adamların yoluna maniyə yaratmaqla bütün dünyanı bizə qarşı qoyursan. BMT məhkəməsindən Avropa parlamentinə qədər, dövlət departamentinə qədər hamı tələb edir ki, aç o Laçın yolunu. Laçın yolunu aç, apar bir dənə post qoy o sərhəddə. O sərhəddə post qoymağına tam bir dəstək verəcəyik. Üzərinə də kim gəlsə yenə də dəstək verəcəyik. Amma sən o postu qoya bilmirsən. Əvəzində isə bu yanlış siyasətlə dünyanın yerdə qalanını bizə qarşı qaldırırsan. Baxın, bax, bu səhvlərin sayəsində indi Azərbaycan dünyadan tam təchiz olunmuş vəziyyətə düşüb. İndi həm qonşularımız, həm uzaq ölkələr Azərbaycana qarşı bu məsələdə. Nəyə görə biz bu vəziyyətə gəlib çatmışıq, əziz həmvətənlər? Çünki ölkənin xarici siyasəti nə dəyərlər üzərində qurulmuyor, nə də dövlətin milli maraqları üzərində qurulmuyor. Dövlətin xarici siyasəti hakim ailənin hakimiyyətdə daha uzun müddət qalmasının üzərində qurulur. Məsələ bu, deməli, Rusiya ilə o müttəfiqlik də ondan ötürüdü ki, bunların kürsü maraqları qorunub saxlansın. Ondan sonra atılan addımların hamısı da, o daxildəki populist addımlar da, insanların milli hisslərini istismar eləmək də, bunların hamısı ona görədir ki, xarici siyasətin bir prioriteti var. Necə eləyək ki, bu tək adam hakimiyyəti daha uzun müddət qalsın hakimiyyətdə? Başqa heç bir şey yox. Dəyərlər olmadığına görə, prinsiplər olmadığına görə, bax, biz belə bir çaşbaş vəziyyətə qalmışıq. Mən burada bir haşiyə çıxıb, bir epizoda da toxunmaq istəyirəm. Yadınızda varmı, əziz həmvətənlər? İkinci Qarabağ savaşından dərhal sonra İlham Əliyev güya regional təhlükəsizliklə bağlı bir konseptual təklif irəli sürmüşdü. Yeni format yaranmalıdır, altılıq format yaranmalıdır. Və altılıq formatında kim olmalıdır? Regionun böyük dövlətləri Rusiya, Türkiyə, İran və Cənubi Qafqazın 3 respublikası Azərbaycan, Ermənistan, Gürcüstan. Və məqsəd nə idi? Kənar güclər, yəni ABŞ və Avropa Birliyi prosesə qoşulmadan, regiona gələ bilmədən məhz bu qonşu dövlətlərin vasitəçiliyi ilə güya problemlər həll olunacaqdır. Yadınıza gəlirmi? Dönə-dönə bu altılıq variantı səsləndirilirdi.
bəzi dövlətlər dəstəyini də ifadə eləmişdilər. O zaman bu prosesi ilk növbədə kim pozdu? Gürcüstan pozdu. Gürcüstanın Rusiya ilə diplomatik münasibətləri də yoxdur. Torpaqlarının müəyyən bir hissəsi Rusiyanın işğalındadır və qərbə inteqrasiya siyasətini də seçib Gürcüstan. Ona görə də Gürcüstan bu altlı formatını pozdu. Bu proses nə zaman olub? Bir il, il yarım bundan əvvəl. İndi gəlin baxaq görək nə baş verir. Baxın, İlham Əliyevin o xarici siyasətini tərifləyənlər, yaltaqlananlar, xarici siyasəti qüsursuzdur deyib malalayanlar, diqqətlə baxın. Budur sizin yaltaqlandığınız dövlət başçısının uzaq görən siyasəti. Dırnaqarası mən uzaq görən deyirəm buna. Deməli, İranla, Rusiya ilə birlikdə çalışırdı ki, Avropa Birliyini və ABŞ-ı regiona buraxmasın. Bu da təbii ki, Rusiyanın da ürəyindən idi. Bəlkə də Rusiyanın fikriydi. Çox təəssüf ki, Türkiyə rəhbəri də buna hə demişdi. Amma bugün nə vəziyyət yaranıb? Bugün indi İran bizi iki gündən bir, bəzən gündə təhdid eləyir. Və bizi müdafiə eləyən kimdir? Təbii ki, hər zamanki kimi müttəfiqimiz Türkiyə yaxşı jestlər eləyir. F-16-ları gətirib burada uçurmaqla, ən müxtəlif məsələlərə mövqe bildirməklə bizə dəstəyini ifadə eləyir. Və sonra kim bizi müdafiə eləyir? Bir il, il yarım bundan qabaq İlham Əliyevin İranla, Rusiya ilə birlikdə regiona buraxmaq istəmədiyi ABŞ və Avropa Birliyi. Baxırsınız, Avropa Birliyi parlamenti çox güclü şəkildə Azərbaycanın ərazi bütövlüyünə, suverenliyinə dəstək ifadə eləyib və İranın anti-Azərbaycan fəaliyyətlərini qılıyıb. Azərbaycanın ərazi bütövlüyünə güclü dəstəyini ifadə eləyib. Və bu günlərdə ABŞ-ın dövlət katibi Blinken senatın qarşısına çıxış elədi ki, İran tərəfindən Azərbaycana təhlükələr var və Azərbaycanın İranla sərhədi qorunmalıdır. Yəni, dünən bizə müttəfiq kimi, regional əməkdaşlıq mərkəzinin mərkəzi kimi təqdim olunan İrana qarşı kim bizi müdafiə eləməyə hazırlaşır? İl yarım, iki il bundan qabaq regiona İlham Əliyevin buraxmaq istəmədiyi ABŞ və Avropa Birliyi. Gördünüzmü, əziz həmvətənlər? Bax, bu yaratmaz siyasətdir ki, bizi bütün beynəlxalq aləmlə pis vəziyyətə qoyub. Bəs onlar nəyə görə bizim dövlət suverenliyimizi qorumaq istəyirlər? Fikir verin, nə qədər bizə iradları var? Həm ABŞ-ın, həm Avropa Birliyinin. İnsan haqları ilə bağlı, idarə etmə ilə bağlı, korrupsiya ilə bağlı, hətta Azərbaycan-Ermənistan münaqişəsi ilə bağlı nə qədər iradları var? Amma onlar dövlət müstəqilliyindən, sərhədlərin toxunulmazlığından, suverenlikdən yanadılar. Və ona görə də bizə nə qədər iradları olsalar da, amma İrandan gələn təhdidlərin qarşısında tərəddüdsüz şəkildə Azərbaycan dövlətinə dəstək verirlər. Nələri vurğulamaq istəyirdim? Məhz həmin bax bu yaratmaz siyasət Azərbaycanı demək olar ki, müttəfiqsiz, arxasız qoyub, dünyanın hər yerindən biz dalbadal zərbələr alırıq. Hələlik bu siyasi zərbələrdir. Allah eləməsin ki, bunlar başqa zərbələrə də çevrilə bilər. Azərbaycan hakimiyyəti heç olmasa, gecdə olsa dayanmağı bacarmalıdır. Və neynəməlidir? Azərbaycanın dövlət maraqlarına bir qiymət verməlidir. Yetər artıq ölkənin bütün xarici siyasəti ancaq kürsü maraqlarına xidmət elədi. Dövlət maraqları nə tələb edir? Dünyaya açılacaqsa. Başqa yolu yoxdur. Ya Rusiya ilə, Belarusla, İranla, Venezuela ilə, Suriya ilə, bütün başqa bu avtoritar diktatura rejimləri ilə bir yerdə batacaqsan, dünyadan təcrid olunacaqsan ya da dünyaya açılacaqsan. Dünyaya açılmağın alternativi yoxdur. Qorxmayın artıq dünyaya açılmaqdan. Dünyaya açılacaqsan nə olacaq? Uzaqbaşı xalqına müəyyən hüquqlar verməli olacaqsan. Nəyə görə axı bu xalqa bu qədər düşməncəsinə münasibət olmalıdır axı? Nəyə görə? Yalnız ona görə ki, siz saatlıda su istəyən 16 yaşlı uşağı rahatlıqla rezin güllə ilə gülləbaran eləyə biləsiniz deyə. 46 gündür aclıq aksiyası keçirən ürək xəstəsi Əlzamin Salayevi məhbəsdən məhv eləyə biləsiniz deyə. Başqa siyasi məhbusları məhbəslərdə sərbəst şəkildə çürüdə biləsiniz deyə. Bizim mitinglərimizin, aksiyalarımızın qabağını ala biləsiniz deyə. Seçkiləri rahat saxtalaşdıra biləsiniz deyə. Azərbaycanı bütün dünyaya qapada bilməzsiniz. Qapatsanız əgər, nəticə, tali çox təəssüf ki, Belarusla oxşar olar. Ona görə də dayanmaq lazımdır. Ölkənin önünü açmaq lazımdır və başa düşmək lazımdır ki, Azərbaycana dəstək yalnız dünyada sivil qaydalardan yana olan demokratik dövlətlərdən gələ biləcək. Ona görə də avtoritar rejimlər, xüsusən qonşuluğumuzda olan avtoritar rejimlər bizim üçün təhlükədir
başa düşmək lazımdır ki, onlar sizə rejim kimi doğma olsa da, dövlətimizə çox təəssüf ki, doğma deyil, təhlükə yaradırlar. Ölkənin açılımdan başqa yolu yoxdur.